Salam, mənim xəyallarımın ardınca verilişimin daimi və sevimli izləyiciləri. Sizləri yenidən xəyallarımın ardınca verilişimizin növbəti buraxılışından salamlayırıq. Demək, bu günləri gəlmişəm Duisburgda bir Braziliyan restoranına və Braziliya mətbəxinin milli və ləziz təamlarını dadmağa. Bu günlərim burada konsert olmayacaq, o Braziliyanın samba rəqsi. Girişi buradan belə başlayır yavaş-yavaş. Dekorasiya olaraq çox gözəl düzəldiblər. Çox maraqlıdır və restoranın içi belədir. Küftədir. Küftədir, Brazilski küftədir. İndi bir dadacaq, yeməklərin dadına baxacaq. Bayırda da stollar var. Baxın belə bizim üçün, bax bu cavan oğlan ət doğrayır. Və mənim üçün. It's no problem. Sana? Yeah. Thank you, Sharon. Meyvə və şirniyyatlar var, müxtəlif ətlər bax burada belə pişir. Restoranın şefi bizi mətbəxə də dəvət elədi ki, gəl bizim bax burada belə deyək də manqalı çək. Bunlar donuz ətidir, bunlar da yəqin donuz əti olar da. Və bu da bunların milli içkisidir. Süt köftə fason şeylərdən deyil. Demək, yeməyimiz də hazırdır. Mən gördüyünüz kimi bizim üçün gəldi, əti kəsdi. Və belə bunların milli içkiləri var. Öncə bunu bir test eləyək. Görünüşündən pivəyə oxşayır, amma limonaddır. Bax, belə bizim üçün düyü də gətiriblər. Belə, düyü, bu donuz ətidir, bayaq o aşpazın kəsdiyi və belə bir küftə var. Şahı, bax, belə deyək də, düyünün üstünə ətlə, belə, ətdir, bəli. Femişya. Məndə plakantla cabayısıqa. No. Femişya. Yavaş-yavaş başlayaq bu yeməkləri test eləyək. Küftəni test edeyim. O birisləri hara yığılırsan? O birisi kebablardır. Küftənin dadı bildiyiniz küftədir. Bir də gəlin bu donuz ətinin dadına bax ha. Bayaqdan acıya batırırıq bunu. Çox dadlıdır, həqiqətən. Donuz əti dadı belə hiss elədirmir. Bu da bayaq düyü ilə üstündə ət vermişlər ona. Baxaq. Düyü ətli oluyor. Çox gözəl. Kim ki deyir ki, həyat sıxıcıdır və yaxud da belə deyək, mən öz soydaşlarımıza deyirəm, kimin ki oturumu yoxdur, məsələn, hansısa ölkəyə gedə bilmir. Bu şansı Alman dövləti bizim üçün təşkil edir, belə deyək. Çünki burada müxtəlif xalqlar yaşadığına görə istədiyiniz xalqın mətbəxi ilə, belə deyək, musiqisi ilə, mədəniyyəti ilə yaxından tanış ola bilərsiniz. Belə ki, məsələn, deyək ki, Braziliyaya getmək istəyirsiniz bugün biz, gedə bilmirik. Amma burada, məsələn, bir Braziliyan restoranı var və gəlib burada onların mətbəxin dadına baxa bilərik və yaxud da indi bugün yoxdur. Burada onların milli rəqsləri təqdim olunur. Çox gözəl bir şeydir. İnsanın inkişafı üçün, dünya görüşünün artırılması üçün gözəl bir vasitədir. Almaniyada sadəcə iş, ev deyə bir şey yoxdur. Yararlanmağa çalışın. Almaniyada gözəl imkanlar var. Həyatınızı daha da maraqlı və rəngarəng etməyiniz üçün. Dostlar, bir dənə də belə bir ət gəldi. Bikonadır. Belə bir şey deyil. Baxaq görək necə bir şeydir. Dadına baxaq. Çox dadlıdır da, yəni. Donuz əti ilə qarışdırıb çox dadlıdır, ləzzət elədir. Mütləq gəlin, bunların mətbəxi çox maraqlıdır. Dünya mətbəxləri sıralamasında da Cənubi Amerika mətbəxi ön sıralardadır. Braziliyanı tam olaraq dəqiq bilmirəm, amma Meksikanı dəqiq bilirəm. Təşəkkür. Gördünüz də yəqin ki, görün necə gözəl əti kəsdi bizim üçün. Təşəkkür. Görək bu nədir? Braziliyan kartofu. O bile bölümler gelmezler. Yok evin yatılabilir.
Maraqlı kartofdur. Səbirlərimizə belə bir şey deyil. Görək bu nə olan şeydir. Nə əti də bilmirəm. Qarıcı dostlar, nə ət gətirirlər yeyirik. Ət yeməkdən daha qarnımız doldu, full oldu. Sasikadır, qəşəng dadlı bir sasikadır. Görək başımıza nə gəlir. Braziliyalılara məxsus olan bir dolma var. Bax, eyni bizim dolmaya oxşayır, qardaş. Belə bir dolmadır. Bir dənə yanında qatığı yoxdur da. Qatığı da olsa əla olar. İndi gəl bunun dadına baxa görək nətər bir şeydir. Bayaqdan deyirik yerimiz yoxdur. Full. Qarnımız dolub amma yeyirik. Türklərin dolmasına oxşayır. Düyünəndir, ət yoxdur. Amma pis deyil, dadlıdır. Bayağı yedik. Tam full, belə necə deyim. Belə bu qədər indiyə kimi bəlkə də ət yeməmişdim. Biz yedik, nuş olduq. Bizimlə bərabər bizi izləyib yemək yeyən hər kəsə də nuş olsun. Braziliyanın o möhtəşəm bayrağı və bununla bərabər bax həmin o Rio de Janeiro'da yerləşən İsa Məsihin belə heykəli deyək. Xəyallarımın ardınca verilişimizin növbəti buraxılışının sonuna gəlib çatdıq. İzlədiyiniz üçün sizə təşəkkür edirik. Növbəti buraxılışlarda görüşmək ümidi ilə hələlik deyirik, sağ olun.